Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şerefil enbiyayı vel mürselin vel akibetu lil muttakin. Ve la udvana illa la zalimin Rabbi şirah li sadri ve yessir li emri ve ehlul ugdetin min lisani yafkahu kavli emma ba'd. Mühterem kardeşler, ilk önce sizi selamlıyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra bugünkü dersimiz yine de Ebu Zeyd'e reddiye silsilesinden olacaktır. Yani kesen dersimizde tabii ki demeli Ebu Zeyd'in benim evime böyle diye ziyaret edip orada getirdiği demeli Ali el-Helebi'nin sözleriyle böyle diye de benim o hemen derste birinci derste seslendirdiğim fikirleri cevap olarak onun saytından, deməli Hələbinin saytından məqalə və bir video fayl göstərməsi və mənim buna cavab verməyim keçən ikinci dərsdə. Ondan sonra, yəni həmçinin həmin cəlsədə yəni bəzi fikirlər səsləndirdi. Təəssüf ki, araya söz qarışdı, nə bilim və s. və s. mən cavab verənmədim. Yəni bu məsələyə aydınlığı gətirənmədim. Və həmçinin bu məsələnin mühümliyi və həmçinin bu iradın belə deyək Şeyx Qamət tərəfindən də səsləndirilməsi və deyilməsidir ki, misal üçün hansı ki Qamət belə deyək qarşı tərəfə gətirdiyi məsələlərdən biri hansı ki deyir ki, misal üçün Əl-Hələbi, misal üçün filan bidətçilər var ki, misal üçün Əbu'l-Həsən Əl Məribidir, sonra Muhammed Hasan'dı, El-Məğravidir vesaire vesaire, yani El-Ar-Urdu vesaire. Yani bir kısım, belə deyək, şəxslər var ki, Ali El-Hələbi onları müəyyən qayda gətirərək, ki, Qamət onu həmin söhbətində deyir və həmsinin qarşı tərəfə tutduğu iradlardan biri budur ki, deyir, sən deyir, bir məsələ barədə dəlil gətirirsən, filan alimlə deyirsən ki, filan alim belə deyir. Deyir. Onlar da deyir, cavabında qayda deyir, nə olsun deyir, filan alim də belə deyir. Və bu qaydanı, belə deyək, Əbu Zeyd bizim evdə, belə deyək, istifadə etdi, belə deyək. Lakin mən yenə də deyirəm, sözün, belə deyək, qarışması, dəyişməsi, araya söz atıldı, mövzu dəyişdi və s. cavablandıra bilmədim. Yəni. Və bu qayda fasid olan bir qaydadır. Nə qaydası? Misal üçün, hər hansı bir məsələdə, misal mən dedim ki, yəni hər hansı bir məsələ barədə sən bir dəlil gətirsən ki, misal üçün, filan alim belə deyib, qarşı tərəf deyir, nə olsun, filan alim də belə deyib. Bax, belə bir qayda. Bu, İslamda olan qaydaların ən fasid olan qaydasıdır. Mən həmin cəlsədə, deməli, Əbu Zeydə dedim ki, bəs Əli Əl-Hələbi Mağravini təbdi etmir. Hə, dedi, nə olsun, Əli Abbad da etmir. Bax, belə. Bax, bu qaydanı yəni gətirir. İndi mən çalışacağım ki, bu dərsimizdə, ümumiyyətlə, bu qayda barədə və ya bu qayda ətrafında, bu qayda mövzusunda çıxış edim, söhbət edim yəni, və bu qaydanı anladım və bu qaydanın təhlükələrini anladım əsas ki, cəmaat bilsin yəni. Ümumiyyətlə, bu qayda ki, məsələn, yəni, hər hansı bir məsələdə, yəni, bir alimin və ya Peyğəmbər sallallahu aleyhi ve sellem misal üçün, çünki biz bunu sosial şəbəkələrdə dəfələrlə görmüşük yəni. Ki, müzakirə edirsən bir məsələni, misal üçün, atırsan, belə deyək, açırsan bir mövzu, bir status açırsan sosial şəbəkələrdə və deyirsən ki, misal üçün, Peyğəmbər sallallahu aleyhi ve sellem filan hədisdə belə deyir. Misal üçün, bidətçilər çıxırlar həm özlərin Hənəfi, Hənbəli məhzəbi və s. adlandıran bir, nə bilim, toplum var, cəmaatlar var.
Və deyir, nə olsun deyir, filan alimdə belə deyir, İbn-i Teymiyyə belə deyir, İbn-i Qeyyim də belə deyir və s. Yəni, bu qayda ki var, ümumiyyətlə, bu qayda. Bu, sələfin qaydası deyil. Bu, bidət əhlinin qaydasıdır. Ona görə bunu qayda kimi gətirmək və sələfə nisbət eləmək xətadır. Ümumiyyətlə, bu qaydanın tətbiq olunması düzgün deyil. Və bu qayda qədər İslam'a təhlükə yaradan ikinci bir qayda yoxdur yəni. Bu səviyyədə yəni. Qaydalar çoxdur yəni. Təhlükəli qaydalar. Lakin bu səviyyədə yoxdur. Və 15 əsrdir Hicri, 15 əsrdir yəni İslam Peyğəmbər sallallahu əleyhi və səlləmin dönəmindən bu günəcən. Mövcud olan bütün bu zəlalət firqələri təriqətlər, məzhəblər və s. bu qaydaya görə zəlalətə düşüblər. Bu qaydaya görə zəlalətə düşüblər. Sən gətirirsən sən bir məsələdə bir dəlil gətirirsən ki, filan alim belə deyib, deyir, nə olsun, filan alim də belə deyib. A, buna qaydadır. Bu sələfin qaydasıdır. A, bu bidət əhlinin qaydasıdır. Subhanallah. Yəni, sən bu qaydanı tətbiq edirsən və bu qayda, bu qayda sabah sənin özünə qarşı tətbiq oluna bilər bütün məsələlərdə. Misal üçün, rafiziləri rədd etsin hər hansı bir məsələdə. Misal üçün, rafiziləri rədd edirsən, deyirsən ki, misal üçün, filan məsələdə ət-tusi və ya təbərsi belə deyir. Belə-belə deyir, misal üçün. Hə, Rafizi də qayıdıb deyəcək ki, nə olsun, Şərif Əl-Murtada, Əl-Küleyni, Əl-Mufid, Əs-Saduq da belə deyir. Hə, gəl indi ver cavabını. Tamam. Hə, bu qayda fasid qaydadır, batil qaydadır. Və ya sufilər. Yəni, sən sufiləri rədd eləyəndə, necə eləyirsən raddiyə? Hə, gətirirsən, gətirəcəksən, deyəcəksən ki, hə, İbn-i Teymiyyə belə deyib, İbn-i İlqeyyim belə deyib, ya İmam Əhməd belə deyib, İmam Şafii belə deyib, cənnə olsun. Əs-Sukki də belə deyib, ya Kövsəri də belə deyib, misal olsun və s. yəni, uzatmaq olar. Və bütün bidət əhli ilə, bu qayda ilə, yəni, istifadə etsin, bu qayda sənin əleyhivə işləyəcək. Bu qayda sənin əleyhivə işləyəcək. Və nə cür nə ki işləyir də? Sən bax ki, nə sosial şəbəkələrə yəni? Yəni, sosial şəbəkələrdə gedən müzakirələrə bax ki, nə bu qaydanın ətrafında gedir. Çalışın bu yaxınlarda təxminən 15-20 gün bundan qabaq bidət əhli yenə də atmışdı corabların üzərində məhv etmək məsələsin. Yəni, qardaşlar bilirlər, yəni, bilənlər. Yəni, corabların üzərində məhv etmək yəni. Bəllidir ki, bu məsələ mərufdur yəni. Peyğəmbər sallallahu aleyhi ve sellem corabların üzərində məhv edib, edib. Sahabələr corabların üzərində məhv edib, edib və bu arədə icma var. Yəni, indi bir cəmaat çıxır deyir ki, bəs corab qalın olmalıdır ki, məhv etmək, xüflər kimi, yoxsa məhv etmək olmaz. Hə, indi sən, misal üçün, mən onlardan münazirə eləyirəm və ya eləyirdim. Gətirirdim ki, misal üçün, Peyğəmbər sallallahu aleyhi ve sellem belə deyir. Eyni qaydanı mənim əleyhimə, mənə qarşı tətbiq eləyirdilər. Nə deyirdilər? Deyir, nə olsun, deyir. İbn-i Teymiyyə də belə deyir. Ya İmam Əhməd də belə deyir. Təsəvvür eləyirsən, Allahu Akbar. Yəni, bu qayda fasid qaydadır. Bu qaydanın tətbiq olunmasına görə bax təkvirçilərə zəlalətin bataqlığındadırlar bax, bu qaydaya görə. Quyunun dibinə atıblar özlərini, çıxa bilmirlər. Oradan çıxış yoxdur yəni. Yəni, bir dənə çıxış var, nə deyir? Tövbədir. Allahu Akbar. Onların tətbiq elədikləri üsula bax, həmin eyni üsuldur yəni. Eyni üsuldur. Sən yazgı nə? Məsələn, hansı məsələ istəsən yəni? Arada ixtilaf olan məsələlərdə. Cahilliyin özür olması. Namaz qılmayanın hökmü, tərk edənin hökmü.
Ne mesele olur olsun, darül küfür, darül İslam meselesi. Deyilən ki, Şeyhül İslam İbn-i Teymiye belə deyib veya İbn-i Qeyyim belə deyib veya filankes belə deyib, deyicek ne olsun, filankes de belə deyib, Əbəbatın da belə deyib, ya Abdurrahman İbn-i Həsən Ali Şeyh de belə deyib. Ya adam cahilin təkidir. Adam cahilin təkidir, heç bilmir ki, o alimin o məsələdə mənhəci nədir? O fətvanı verərkən məsləhə üçün verib, nə üçün verib? Heç nədən xəbəri yoxdur yəni, heç nə elm də yoxdur yəni. Cahil, cahilin təki. Lakin kopyalayır, sən gətir yenə İbn-i Teymiyyədən veya kimdənsə, həmən rəddiyəsi hazırdır, hansısa bir küncdə bucaqda ərəb dili öyrənən bir kəs, onun tərcümə elədiyi yarısı səhih, yarısı doğru, yarısı xətalı olan bir mətin, alimin sözü, qolbudağı belə deyik, sındırılmış vəziyyətdə, bəlkə də alimin məqsədi təhrif olunmuş vəziyyətdə paylaşır yəni. Yəni alim cahil, adam yəni cahilin təkidir yəni. Heç nə bilmir yəni. Lakin öz dediyin deyir də. Va eyni qayda. Allahu Ekber. Ya bu qayda sələfin qaydası deyil ki. Ya bu qayda batil qaydadır. Sələfin qaydası hansıdır bu babda? Abdullah İbni Abbas'dan rivayet olunan hədis. Məşhur hədisdir bilirsiniz, hər kəsən bilir yəni. Nə deyir Abdullah İbni Abbas? Peyğəmbər sallallahu aleyhi ve sellemden bir hədis, bir hökm rivayet edir. Bir Peyğəmbər sallallahu aleyhi ve sellem belə deyib yəni. Cəmaat da deyir ki, bəs Əbu Bəkir də belə deyib. Ha deyir, ay cəmaat deyir, mən sizin üzərinizə göydən daş yağmasından qorxuram. Qorxuram ki, sizin üzərinizə daş yağar göydən. Mən sizə Allah Rəsulunun belə-belə dediyini deyirəm. Siz mənə Əbu Bəkir belə dedi deyirsiniz. Bax, budur sələfin mövqeyi. Budur sələfin qaydası. Sələfdə belə qayda yoxdur ki, filan alim belə dedi, nə olsun, filan alim də belə dedi. Ya bu fasid bir qaydadır. Batil bir qaydadır. Yanlışdır yəni. Əsla və əsla kəsilliklə qəbul edilən bir qayda deyil. Rədd olunmalıdır yəni. Yəni bu bidət əhlinin qaydasıdır. Sələfdə belə qayda yoxdur yəni. Bunları demək istəyirdim. Yəni bu elə bil ki, məsələnin birinci hissəsidir. Lakin ikinci hissəsi, hansı ki konkret, yəni Mağravi barədə Əl-Hələbinin və ya Əl-Abbadın mövqeyi barədə inşallah gələn dərsimizdə bu məsələyə toxunacağım. İnşallah və sonda Uca Rəbbimiz Allah'a həmd sana edirəm, Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem'e, onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allah'ın salavatı və salamı olsun. Əssalamu aleykum və rahmetullahi və bərəkatuhu.